media kanalının izləyiciləri, hər birinizi salamlayıram. Mən bu gün izləyicilərimizin istəyi ilə növbəti mahnımız olan mehmanı rəqsini göstərəcəm. Nəzərinizə çatdırıram ki, 100 e, tanalığından istifadə edirik, sevgam muğamı üzərində. E, əgər sizin də istədiyiniz mahnılar varsa, yorumlar bölməsindən adlarını qeyd edə bilərsiniz. E, videonu bəyənərsəiz like edib kanala abunə olun. Kanala dəstək üçün videonun linkini öz statuslarınızda, Facebook, WhatsApp səhifələrinizdə Paylaşa bilərsiniz, həmçinin dostlarınıza linkini yolla bilərsiniz. E, və nə qədər çox video paylaşılsa, video o qədər qabağa çıxar və izləyici çox olar, yorumlar çox olar, istəyib mahnılar çox olar. E, İndi isə keçirik videomuza və ilk öncə olduğu kimi göstərəcəm, daha sonra sağda barmaqlarla və yavaş-yavaş göstərəcəm. Videonu sona qədər izləyib rəqsimizdən, mahnımızdan xəbərdar ola bilərsiniz. İndi isə kuplet-kuplet göstərərəm. İlk öncə birinci sətən olduğu kimi, daha sonra isə səadə və yavaş barmaqlarla göstərəcəm. Bəzən bu xırdalığı da edə bilərsiniz. İndi isə yavaş-yavaş Bir de göstereceğim yavaş yavaş. da tecrübe etseniz daha güzel olar. Ama yavaş şarkı eden de. Ayakut. <laughs> Ayakut. istenen bir yerden. Yavaş yavaş. Sol ise e, Mi minor akordu olacağı Mi, Sol, Si. Beşinci, üçüncü bir lütfanda. Burada bu performda da bilərsiniz. Bəzən dətir yolu ilə birlikdə göstərəcəm. İndi isə ikinci hissəni göstərirəm. İmkan olduğu üçün. Bu sene belə də də bilərsiniz. Məna göt. İkinci, birinci variantı istəyirəm.

yavaş yavaş göstereceğim bu sene. Bir de olduğu için. Mi? sol elde ise Fa major, fa ile ardo Für die Olaf. da növbəti hissəni göstərəcəm bu könc olduğu kimi. Bəzi ifaçılar bu hissədən yox, belə istifadə edir. Yani bunu istifadə edelim. İkisini de göstereceğim size. Hansı daha uygun olsa onu edersiniz. Bu gün sizə birinci variantı göstərirəm olduğu üçün sadə vallaqlarla